Salam dəyərli futbol sevərlər. Dünya futbol camiyəsinin ən mötəbər turniri Dünya Çempionatı başlamaq üzrədir. Bəs favorit milli komanda hansıdır? Azərbaycan Çempionatında iştirak edən klubların, baş məşqçilərinin və məşqçilərinin bu barədə verdiyi açıqlamaları sizin nəzərinizə çatdıracağıq. Sizlər isə fikirlərinizi şərhlər bölümündə yazın. Siz hansı komandanı favorit görürsünüz və hansı komandaya azərkeşlik edirsiniz? Və sonda öz proqnozumu da sizin nəzərinizə çatdıracağım və əsaslandıracağım. Dəyərli dostlar, ekranda gördüyünüz kimi, Qurban Qurbanov İspaniya milli komandasının çempion olacağına inanır və azərkeşlik edir. Murad Musayev Argentina milli komandasının çempion olacağına daha çox inanır. Neftçi komandasının baş məşqçisi Laurencio Regicamp Almaniya milli komandasının çempion olacağını gözləyir. Mahmud Qurbanov isə Qurban Qurbanovla eyni düşünür. İspaniya millisi çempion olacaq deyir. Sumqayıtın baş məşqçisi Samir Abbasov Murad Musayevlə eyni düşünür. Argentina komandasının dünya çempionatının qalibi olacağına inanır və azərkeşlik edir. Ayxan Abbasov isə Almaniya milli komandasının çempion olmaq şansının daha çox olduğunu düşünür. Həmçinin Fransa, İspaniya, Braziliya, Argentina və Xorvatiya milli komandaların adlarını da çəkib, ancaq ilk olaraq Almaniya komandasının adını çəkdiyinə görə məhz burada Almaniya komandasının, Almaniyanın bayrağını yerləşdirmişik. Elmar Baxşıyev isə Mahmud Qurbanov və Qurban Qurbanovla eyni olaraq İspaniya komandasının çempion olacağını düşünür və İspaniya komandasına azərkeşlik edir. Rəşad Sadıxov isə Braziliya komandasının çempion olacağını düşünür, ancaq Argentina milli komandasına azərkeşlik edir. Tərlan Əhmədov isə Kəpəz komandasının baş məşqçisi Tərlan Əhmədov isə Portuqaliya milli komandasının çempion olacağını düşünür və uzun müddət Portuqaliya komandasına azərkeşlik etdiyini bildirib. Uqar Əskərli Şamaxı komandasının baş məşqçisi Braziliya milli komandasının çempionluq şanslarının çox olduğunu qeyd edib. Müşfiq Hüseynov Qarabağ komandasının məşqçisi. Qarabağın baş məşqçisi Qurban Qurbanovdan fərqli olaraq İspaniya yox, Braziliya komandasının dünya çempionatının qalibi olacağını düşünür. Və mən də Müşfiq Hüseynov, Uqar Əskərli və Rəşad Sadıqovla eyni fikirdəyəm. Braziliya milli komandasının dünya çempionu olacağını düşünürəm. Bu səbəbi əsaslandırım sizlər üçün. Dəyərli dostlar, əgər əvvəlki kimi dünya çempionatı keçirilsəydi, bu il Belçika komandasının dünya çempionu olacağını düşünürdüm. Ancaq bildiyiniz kimi dünya çempionatı qısa bir müddət ərzində keçiriləcək, tez-tez oyunlar baş tutacaq və burada hansı komanda daha az zədəli olarsa, hansı komandan daha çox zədələçi olarsa, hansı komanda daha tez özünü bərpa edə bilərsə, bu komanda düşünürəm ki, dünya çempionatında daha şanslı olacaq. Çünki favorit komandalar var ki, İngiltərə, İspaniya, Braziliya, Almaniya, bunların demək olar ki, şansları Fransa bir-birinə bərabərdir demək olar ki, ancaq gedişatdan çox şey asılı olacaq. Niyə? Bəs Braziliya komandasının qalib olacağını düşünürəm. Braziliya komandasının heyətinə diqqət yetirdikdə çox futbolcuların daha az yaşa malik olmasını gördüm. Və bu o deməkdir ki, bu komanda sıx qrafiklə keçirilən oyunlarda özünü daha tez bərpa edə biləcək və beləliklə çempionluq şansları və oyunlarda qalib gəlmək şansları çox olacaq. Çünki yaşlı futbolcuların yorulduqdan sonra özlərini bərpa etməsi bir qədər vaxt tələb edir. Amma gənc futbolcuların özünü bərpa etməsi daha tez baş verir və Qatərdəki dünya çempionatı da qısa bir müddətdə baş tutduğu üçün sıx qrafiklə oyunlara çıxdıqlarına görə milli komandaların özlərini bərpa etməsi bir qədər çətin olacaq. Xüsusilə bu, yaşlı futbolcular üçün olduqca ağır bir proses olacaq və qeyd edim ki, zədələnmələrin də sayı çox olacaq bu oyunlarda. Dəyərli dostlar, bu baxımdan Braziliya komandasının dünya çempionu olacağını düşünürəm Qətərdə və Qətərin haradasa hal-hazır ki, hava temperatur vəziyyəti də Braziliya ilə bərabər eyni olduğuna görə düşünürəm ki, Braziliyalılar orada o qədər də çətinlik çəkməyəcəklər. Siz nə düşünürsünüz? Hansı milli komanda dünya çempionatının qalibi olacaq? Və yaxud siz hansı milli komandaya azərkeşlik edəcəksiniz? Şərhlər bölümündə yazın. Videonu bəyənin ki, dünya çempionatındakı bütün məlumatları sizin nəzərinizə
çatdırım. Həmçinin kanala abunə deyilsinizsə, abunə olub bildirişlər açıqdın ki, dünya çempionatındakı bütün məlumatlardan xəbərdar ola biləsiniz. Ekranda gördüyünüz videolardan birini izləyə bilərsiniz. İndi isə sizlərlə sağollaşıram, növbəti verilişdə görüşəcəyik. Hələlik.